Bunlar mənim bölmələrimdir. Görürsünüz, hamısı çalışır. Zəhmətkeş. Bunlara mən tapşırmışam ki, karantinizadı bəhan eləyib yatmayasınız. Çalışın, işleyin. Sizə dəhbək olsun. Mağada. Və bir şey də deyim, mən hazır yeri gəlmişəm. O günün altında ağrı qoyanlar və belə bu qaydada şey eləyə bilər. Kardon qoyub üstünü sərinləşdirə bilər. İndi ağrı quşlarımız da gəldi, dostlarımız. Onlara bir iki dənə fit çalaq gəlsin. O da orada uçuşurlar. Ağaçların arkasında. O da. Gördün ne tez uzaklaştılar. Yoxdur. Səs eşidirsiniz ağrı. Yox. Təzə-təzə gəlirdilər, hazırlaşırdılar. Getdilər. Qarğada olanda alınca.